İndi içərimizdə olan ən böyük bəlalardan həsəd və çox deyib gülməkdir. Çox deyib gülmək, əylənmək və s. bu kimi şeylər və həsəd. Görsən, bir-birimizə, müsəlmanlar bir-birinə dəhşətli dərəcədə həsəd aparır. Və lakin bunun əlacı, necə Əbu Darda radiyallahu anhu buyurur ki, mən əksərə zikrəl-məut, Əbu Darda radiyallahu anhu buyurur ki, kim ölümü çox xatırlayarsa, qəllə fərəhuhu və qəllə həsədu. Onun həsədi, qəlbində olan həsədi azalar və o çox deyib gülüb əylənməz. Və o çox deyib gülüb əylənməz. Yəni, insanın qəlbində həsədinin itməsinə və azalmasına və həmçinin əylənmələrin, əyləncələrin deyib gülməyin azalmasına ən böyük səbəb zikrul-məutdur, deyir Əbu Darda radiyallahu, ölümü xatırlayan, ölümü xatırlama. Bu, həqiqətən belədir, vallahi, ölümü xatırlayan insan heç vaxtı kiməsə paxıllıq eləməz, qəlbində həsəd olmaz. Ölümü xatırlayan insan ki, öləcək və Allahın bütün vəd etdiklərini özü şahidi olacaq. Allahın bütün vəd etdikləri nə bilir ölüm haqqında, qiyamət haqqında, sorğu, sual, hesab, yəni bunları xatırlayan və ölüm öləndən, ruh bədəndən çıxandan sonra nələr gözləyirsən, bunu xatırlayan insan bu həyatda heç vaxt çoxlu, şiddətli dərəcədə deyib gülüb əylənməz. Ona görə Səid ibn Cübeyr rahimallah deyirdi ki, o vaxt ki, ölümü xatırlamaq qəlbimdən bir an çıxır, bir an çıxsa, daha doğrusu, yəni o vaxt ki, bilsəm ki, ölümü xatırlamaq, zikrul-mod, haçansa bir an qəlbimdən çıxıb və ya çıxır, həmin dəqiqə deyir, qəlbim fəsadlaşar, deyir. Yəni, bütün pis xüsusiyyətlərim üzə çıxar. Ona görə Həsən rahimahullah deyirdi ki, insan nə qədər ölümü xatırlayarsa, bir o qədər dünya onun gözündə alçalar. Yəni, dünyaya bağlanmaz, dünyaya həris olmaz, yəni, dünya dünyanı yığanlardan olmaz. Səbəb, ölümü xatırlamaq. Ona görə bu da onu göstərir ki, kim ki dünyaya bağlıdır, kim ki dünyanı sevir, dünyanın naz nemətləri və dünya malı var, dövləti və s. dünyaya aid olan şeylər və dəqiq bilinir ki, o insan ölümü xatırlamır əslən. Çünki ölümü xatırlayan insan heç vaxtı dünyaya bağlı ola bilməz. Ona görə Həsən buyurur ki, dünya onun gözündə kiçilər, yəni mahiyyətsiz bir şey kimi olar. Ona görə İbrahim Ət-Teymi rahimallah buyurur ki, şeyən qata anni ləzzəti dünya. İki şey var ki, məndən dünyanın ləzzətini dadmaqdan məhrum etdi. İki şey mənə dünyanın ləzzətini dadmaqdan məhrum etdi. Birincisi zikrul-maut. Ölümü xatırlamaq idi. Haçan xatırlayırdım, dünyanın ləzzətlərini dada bilmirdim. İkincisi də əl-vüquf beynə yedəyillah. Allahın qarşısında dayanacağım gün. Allahın qarşısında dayanacağım gün. Və bu çox mühümdür. Yəni, kim ki ölümü xatırlamır, o deməkdir ki, böyük, pis xislətlər onda üzə çıxır və nə qədər yaxşı xislətlərdən məhrum olur. İxlasla.com saytı tərəfindən təqdim olundu.